Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və videonun yorum bölməsinə Qarabağ Azərbaycandır yazmağınızı unutmayın. Ermənilər Ağdərədə Armat Havada adlı poe malatxanası açıb. Konkret az xəbər verir ki, bu barədə Qarabağdakı qondarma qurumun dövlət nazirinin müşaviri Artak Beqlaryan Telegram kanalda yazıb. Ermənilər Ağdərədə Armat Havada adlı poe malatxanası açıb. Konkret az xəbər verir ki, bu barədə Qarabağdakı qondarma qurumun dövlət nazirinin müşaviri Artak Beqlaryan Telegram kanalda yazıb. Dünən Mardakirtdə Qarabağda 2-ci ümumilikdə isə Armat kimi sayca 24-cü olan Armat Havada poe malatxanası açılıb. Layihənin həyata keçirilməsini Mardakertlə qardaşlaşmış Fransanın Sarseli şəhərinin erməni icması maliyyələşdirib. Bugün isə Xankəndidə Qarabağ emalatxanalarının ilk armat sərgisi baş tutub. Mövcud armatların fəaliyyətinin nəticələri nəzərə çarpacaq və ümidvericidir. Lakin bizim Qarabağda armat və digər oxşar təhsil proqramlarının əlçatanlıq və effektivlik səviyyəsinin artırılması istiqamətində hələ çox uzun yolumuz var. APDA Armat sponsorlarına və komanda liderlərinə, mühüm tövbələrinə görə təşəkkür edirik deyə Beqlaryan yazıb. Separatçılar silahlanmalarını açıq-aşkar elan edir. 30 ildə silahlandırdılar, silahlandılar. 44 günə məhv oldular. Yenə dərs olmayıblar. Bayraktarla iti qovanın hər an başlarının üstündə ola biləcəyini nəzərə alsalar, yaxşı olar. Qəti olaraq bunun terror olduğunu desək, bəlkə də yanlış olar. Amma valinin bizə verdiyi məlumat əsasında ilkin qənaət burada terror qoxusunun olmasıdır. Axaras xəbər verir ki, bu sözləri Türkiyə lideri Rəcəb Tayyip Erdoğan G20 zirvəsinə yola düşərkən İstanbuldakı qanlı hadisə ilə bağlı mediaya açıqlamasında deyib. Bir qadının bu hadisədə rol oynadığı ilə bağlı ilk təsbitlər var. Hüquq mühafizə orqanları və valinin kameraları incələmələri davam edir. Araşdırmalardan sonra nəticə ortaya çıxacaq, Erdoğan bildirib. Qeyd edək ki, İstiqlal prospektindəki partlayış nəticəsində 6 nəfər ölüb, 53 nəfər yaralanıb. İstanbulun mərkəzi küçələrindən olan İstiqlal küçəsində partlayış baş verib. Axar az xəbər verir ki, bu barədə Türkiyə mətbuatı məlumat yayıb. Hadisə yerinə çoxlu sayda yanğın söndürən və təcili tibbi yardım briqadaları göndərilib. Yaralıların olduğu bildirilib. Xəbər yenilənib ilkin məlumatlara görə, partlayış nəticəsində 11 nəfər yaralanıb. Ölənlərin sayı açıqlanmır. Təhlükəsizlik qüvvələri ərazini mühasirəyə alıb. Xəbər yenilənib İstanbulda partlayış nəticəsində 4 nəfər ölüb. 38 nəfər isə xəsarət alıb. Bu barədə İstanbul valisi Əli Yerlikəyə məlumat verib. Xəbər yenilənib baş verən partlayışda 6 nəfər həlak olub. 53 nəfər isə yaralanıb. Bu barədə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan media açıqlamasında deyib. Xəbər yenilənib partlayışda yaralananların sayı 81 nəfərə çatıb. Bu barədə Türkiyənin vitse-prezidenti Fuad Oktay mediaya açıqlamasında bildirib. Onun sözlərinə görə yaralılardan 39-u ambulator müalicəyə buraxılıb. Xəbər yenilənib xəstəxanada müalicə alan 42 yaralıdan 5-i reanimasiyadadır. Bu barədə Türkiyə Səhiyyə Naziri Fəxrəddin Qoca məlumat yayıb. O, 2 nəfərin vəziyyətin xüsusilə ağır olduğunu bildirib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyip Erdoğana başsağlığı verib. Axar az xəbər verir ki, başsağlığı da deyilir. Hörmətli cənab Prezident, əziz qardaşım, İstanbulun mərkəzində törədilmiş xain partlayış nəticəsində insanların həlak olması və xəsarət alması xəbərindən olduqca sarsıldı. Baş vermiş bu faciə ilə əlaqədar sizə, həlak olanların ailələrinə və yaxınlarına, qardaş Türkiyə xalqına şəxsən öz adımdan və Azərbaycan xalqı adından dərin hüznlə başsağlığı verir, yaralananlara şəfa diləyirəm. Allah rəhmət eləsin. Əgər BMT Təhlükəsizlik Şurasının 1993-cü ildə qəbul etdiyi 4 qətnamə belə təliyüklü və ciddi sənədlər idisə, niyə Ermənistan işğalçı kimi tanınmadı, niyə sanksiyalar tətbiq olunmadı? Yeni Sabah az xəbər verir ki, belə bir sərsəm açıqlama ilə Ermənistan Respublika Partiyasının sədir müavini Armin Aşotyan Facebookda canlı yayımda çıxış edib. O, əsassız açıqlamasını bu fikirlərlə davam etdirib. Əgər bunlar Azərbaycan hökumətinin Nikol Paşinyanından əvvəl istinad etdiyi qətnamələrdirsə, niyə Minsk qrupunun həmsədir ölkələrinin bəyanatlarında nizamlanma sənədi kimi göstərilməyib? Paşinyan Azərbaycanlıların ən cəsarətli və geosiyasi arzularını gerçəkləşdirdi, deyə Aşotyan əlavə edib. Ermənistan ordusu geniş miqyaslı islahatlara başlayıb və hərbi büdcə kəskin şəkildə artırılıb.
Bu barədə danışan Ermənistan baş naziri Nikol Paşinyan bildirib ki, 2023-cü ildə Ermənistan ordusunun müdafiə xərcləri 1,2 milyard dollar təşkil edəcək. Onun sözlərinə görə prosesin bütün mahiyyəti peşəkar orduya keçid, müdafiə qabiliyyətinin artırılmasıdır. Belə ki, Ermənistan yüksək standartlara malik ordu yaratmaq niyyətindədir. Qeyd edək ki, Ermənistan ordusu 2020-ci ildə 44 günlük müharibədə texnikasının yarısından çoxunu itirmişdi. Yeni texnologiyalara uyğun ordu quruculuğu da Nikol Paşinyanın düşündüyü qədər asan olmayacaq. Alpaz'ın məlumatına görə, Xəzər Müdafiə Tədqiqatları Mərkəzinin rəhbəri, hərbi şərhçi Ramil Məmmədli Bizimyol İnfo Xəbər portalına açıqlamasında bildirib ki, 44 günlük müharibə bitdikdən sonra Ermənistan ordusunun yenilənməsi və silah texnika parkının komplektləşdirilməsi, yəni silah və texnikaların alınması istiqamətində bir sıra tədbirlər həyata keçirməyə başladı. Rusiyadan müəyyən satın almaları reallaşdırmağa çalışsa da, bu mümkün olmadı. Hələ 2016-cı il aprel döyüşlərindən sonra, yəni 2017-ci ildə əldə olunan razılaşmaya əsasən Ermənistan hələ keçmiş prezident Ser Sarkisyanın dövründə Rusiyadan təxminən 200 milyon dollar məbləğində müxtəlif təyinatlı hərbi vasitələr almışdı. Bunlar Smerç və TOS reaktiv yayılım atəşi sistemləri, Kornet tank əleyhinə raket kompleksi, İqla daşınan zenit raket kompleksi və s. bu kimi silah və texnikaların alınmasını həyata keçirmişdi. Lakin 2020-ci il 44 günlük müharibədə Ermənistan öz maddi texniki bazasının, yəni silah parkının təxminən yarısını itirdi. Təxminən 4 milyard dollar məbləğində silah texnika sıradan çıxarıldı deyən hərbi ekspert bildirib ki, 44 günlük müharibədən sonra Ermənistan Rusiyadan tələbatını yerinə yetirə bilməyəcəyini anlayıb. Digər ölkələrdən bu istiqamətdə satın almalar həyata keçirməyə cəhd etdi. Ermənistan, Hindistan və Ərəb ölkələri, həmçinin Qərbi Avropa ölkələrindən satın almalar həyata keçirməyə çalışdı. Hindistanla əldə olunan müqaviləyə əsasən Ermənistan Pinake raket sistemi, Svati radiolokasiya sistemi, Rustom silahlı puası, Archer silahlı puanın alınması üçün 260 milyon dollar məbləğində müqavilə imzalayıb. Bu proses indi də davam edir. Məqsəd ordunu gücləndirməkdir. Əldə olunan digər məlumata görə İranla da bu istiqamətdə müəyyən satın almalar həyata keçirməyə cəhd edir. Xüsusən Şahid 191, Şahid 129 silahlı pualarını İrandan əldə etmək istəyir. Hətta Ermənistan ordusunun mütəxəssisləri bu pualar İranda baxış da keçiriblər. Lakin bir məqamı qeyd etmək lazımdır ki, 1,2 milyard dollar büdcə ilə Ermənistan qısa müddətdə qarşıdan gələn 5 ərzində də hər il 1,2 milyard dollar məbləğində müdafiə xərclərinə sərf etsə belə, Ermənistan ordunun tam komplektləşməsini, müasir texnologiyaların təminatını həyata keçirə bilməz. Ramil Məmmədlinin fikrincə, Ermənistan ordusunda mütəxəssislərlə bağlı uzun illərə ehtiyac var. Ordunu müasirləşdirmək istəyən Ermənistan rəhbərliyi dövləti qarşıdan gələn 20 il ərzində bu prosesi həyata keçirə bilər. Yəni sürətli olarsa 15, mərhələli olarsa 20 il ərzində bu baş verə bilər. Təbii ki, məqsəd Azərbaycan qarşısında güclənmək, Azərbaycan qarşısında duruş gətirməkdir. Amma bir məqamı da qeyd etmək lazımdır ki, Azərbaycan da yerində saymaqla məşğul deyil. Öz imkanlarını gücləndirməyə çalışır deyə Ramil Məmmədli əlavə edib. Hərbi ekspertin fikrincə Ermənistan öz ordusunu regionun güclü hərbi birləşməsinə çevirə bilməyəcək. Çünki ilk olaraq Ermənistan ordusunun çox güclü olması Rusiyaya sərf etmir. İkincisi, Qərb hələ də Rusiyanın nəzarəti altında olan Ermənistanı güclü silahlandırmağa maraqlı deyil. Üçüncüsü isə Azərbaycan və Türkiyədə bu istiqamətdə zəruri tədbirlər həyata keçirəcək ki, Ermənistanın silahlanması yüksək səviyyədə həyata keçməsin. Yəni Qərb ölkələri silahların təminatı, təchizatı məsələsini asan şəkildə reallaşdıra bilməsin. Ermənistan ordunu gücləndirməyə çalışır. Azərbaycanla sərhəd zonasında yeni müdafiə xətti yaratmağa çalışır. Amma daxili iqtisadi problemlər, pul kütləsinin az olması, maliyyə imkanlarının yüksək olmaması bu məsələdə müəyyən maneələr yaradacaq və artıq yaratmağa başlayıb, deyə Ramil Məmmədli əlavə edib. Ermənistanın ordunu gücləndirmək istəyi, bunun üçün silah və texnika almaq məqsədi ilə müxtəlif ölkələrlə bağlanan müqavilələr sübut edir ki, Ermənistan Azərbaycanla sülh müqaviləsi bağlamaq niyyətində deyil. Keçirilən Soçi, Brüssel, Praqa, Moskva və s. görüşlər isə sadəcə vaxt qazanmaq üçün bir bəhanədir. Amma Azərbaycan artıq tək deyil. Bizim Türkiyə kimi tərəfdaşımız var. Bununla yanaşı dövlət başçısı İlham Əliyevin keçirdiyi görüşlər, etdiyi səfərlər, İsraillə münasibətlərin dərinləşdirilməsi və s. bu dəfə Azərbaycanı 30 il əvvəlki vəziyyətə salmaqdan xilas edəcək. Yəni Paşinyanın Qarabağ sevdası heç bir zaman baş tutmayacaq.